Gedirəm, gözlərimi bağla mənim üçün bu gecə. Yoxdur bir ağlayanım, ağla mənim üçün bu gecə. Soyuğam öpmə üzümdən, dodağın xəstələnər. Gəl dəyiş yorğanı torpaqla mənim üçün bu gecə. Əcəl almış məni ağuşuna, yox fərqi daha. Qoca dünyanın oyuncağla mənim üçün bu gecə. Qəmi təhlikdə yedin, hər gecə məndən gizdin. Doymusansa, azacıq saxla mənim üçün bu gecə. Ağlayıb yol masasın, yox. Eləcə yaz saxla. Səs səmirsiz, dəli olmaqla mənim üçün bu gecə. Fəhminin ömrü bitir, bir də uzaq dəllərini. Son dəfə gözlərimi bağla mənim üçün bu gecə.